Dilqə Məskərov və Şahbaz Quliyev Azərbaycana təhvil verilməlidir. Bunu Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev jurnalistlərə açıqlamasında deyib. O bildirib ki, bununla bağlı Azərbaycan dövlətinin konkret mövqeyi var. Qaydalara uyğun olaraq hamının hamıya prinsipi tətbiq olunmalı və girovluqda saxlanılan şəxslər dəyişdirilməlidir. Gələcəkdə onların ailə üzvlərlə görüşü, digər səfərlərlə, yəni onların geriyə dönməsi, öz ailə üzvlərinə məhz Azərbaycana, yəni ki, işğal olunmuş ərazilərdən çıxarılaraq öz ailə üzvlərinə qovuşmasını istəyirik. Buna görə də Ermənistan qoşunları, işğalçılar onları azad etməlidirlər. Dövlətimiz tərəfindən bütün bu işlər görülür. Biz də bütün keçirdiyimiz beynəlxalq təşkilatlarla, diplomatik korpusun nümayəndələrlə görüşlərdə məhz bu məsələləri qaldırırıq. Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyevin sözlərinə görə, icma erməni tərəflə görüşə həmişə hazırdır. Lakin qarşı tərəf bundan boyun qaçırır. İcmanın sədri qeyd edib ki, erməni icması qondarma rejimin təsiri altında olduğundan 2019-dan bəri davam edən çağırışlara cavab vermir. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması isə bütün dünyaya həqiqətlərin çatdırılması üçün xeyli iş görüb. Sosial şəbəkələrdə xüsusilə də Qarabağ Azərbaycandır, geriyə Qarabağa dönmək həştəqləri adı altında ingiliscə, fransızca, müxtəlif dillərdə deməli, fəaliyyət aparmışıq. Bu da dünya erməniliyinin, erməni icmasının, qondarma erməni rejiminin dırnaqarası nümayəndələrinin demək olar hiddətinə və qıcıqlanmasına səbəb olmuşdur. Erməni politoloqlarının, nə bilim, müxtəlif onların havadarlarının şərtlərindən biz görürük ki, bizim fəaliyyətimiz nə qədər onlarda qıcıq doğurur. Tural Gəncəliyev xaricdə Qarabağ məktəblərinin yaradılmasının məqsədlərini açıqlayıb. O söyləyib ki, Qarabağ məktəblərinin fəaliyyət göstərməsinin əsas məqsədi xarici ölkələrdə yaşayan azərbaycanlılara Qarabağla bağlı tarixi məlumatları aşılamaqdır.